Dünya iqtisadatında şahid olduğumuz resessiya son bir neçə ayın hadisələrinin nəticəsidir. Yoxsa bu 2009-2013-cü illər iqtisadi böhranının daha sərt formada davamıdır? Dünya iqtisadiyatında ərzaqla bağlı olan böhran və bütövlükdə təklif sferasında mövcud olmuş geyri tarazlıqları yalnız Ukrayna və Ukrayna ətrafındakı böhranla əlaqələndirmək çox səthi yanaşmanın göstəricisi kimi dəyərləndirilə bilər. Belə ki, artıq dünya iqtisadiyatındakı nəqliyyat lojistik zəncirlərinin sıxması ilə bağlı, istehsal əlaqələrinin zəifləməsi ilə bağlı olan trendlər uzun illər ərzində formalaşmaqdadı və bu trendlərin müvafiq göstəriciləri dünya iqtisadiyatında mövcud olmuş 2008-2009-cu illərdəki böhranda öz əksini tapmış oldu. Belə ki, kəskin struktur qeyri-tarazlıqlar və kəskin struktur böhranı ona şərait yaratmış oldu ki, artıq 2008-2009-cu illərdə dünya iqtisadiyyatında ə, kifayət qədər iri həcmli maliyyə köpükləri formalaşdı. Bunlar borc köpüklərində öz əksini tapdı, ə, Amerika Birləşmiş Ştatlarındakı ipoteka böhranında öz əksini tapdı. Yəni struktur qeyri-tarazlıqlar artıq mövcud idi. Ondan sonraki dövrdə aparıcı mərkəzi bankların emissiyası hesabına müəyyən qədər bu problemlər örtülmüş oldu. Amma eee dərinliyində problem ösərlərin tapmadı və o problemin həllinin ləngiməsi onu daha da dərinləşdirmiş oldu. Ona görə də şübhəsiz ki, Ukraynanın, xüsusilə Rusiyanın ərzaq bazarındakı rolunu nəzərə aldıqda bu ölkələr ətrafında baş verən hər hansı problem ərzaq bazarına və bütövlükdə dünya iqtisadiyyatına təsirsiz ötüşə bilməz. Amma Eyni zamanda bu böhranın yalnız Ukrayna ilə Rusiya arasındakı münaqişə ilə əlaqələndirilməsi, hesab edirəm ki, olduqca səthi yanaşmanın göstəricisi kimi çıxış edə bilər. Bu baxımdan koronavirus pandemiyası dövründə həyata keçirilən qlobal iqtisadi siyasət hansı problemləri gündəmə gətirib? Sözsüz ki, pandemiyaya mübarizə çərçivəsində dünyanın aparıcı emissiya orqanları, mərkəzi banklar kəskin şəkildə pul kütləsini artırmağa getməklə bir qədər məhdudiyyətlərlə bağlı, karantinlə bağlı olan iş mühitinin, işgücar fəallığının azalması məsələlərini örtbasdır etmiş oldu və bu xeyli dərəcədə sosial sabitliyin qorunmasına etiraf etmək lazımdır ki, şərait yaradı. Belə ki, trilyonlarla dollar vəsaitin Amerika Birləşmiş Ştatlarına və deməli gələcəkdə bu vəsaitin digər ölkələrə transfer etməsi ilə bütövlükdə dünya iqtisadiyyatına ötürülməsi, eyni zamanda Avropa Mərkəzi Bank tərəfindən avro kütləsinin avro həcminin xeyli dərəcədə artırılması və digər mərkəzi banklar da aparıcı mərkəzi banklardan sözsüz ki, burada söhbət gedir. kəskin şəkildə pul kütləsini artırdı və bu proses iqtisadi fəallığın müəyyən qədər qorunması və əsasən isə bu proses alıcılıq qabiliyyətinin müəyyən dövr ərzində xeyli dərəcədə qorunması üçün şərait yaratdı. Amma bir daha qeyd etmək istəyirəm ki, bu müəyyən dövrü əhatə etməli olan bir proses idi, çünki bu pul kütləsinin artması onsuz da iqtisadi cəhtdən aparıcı olan dövlətlərdə artıq mövcud olmuş monetar inflyasiyanı daha da dərinləşdirmiş oldu və eyni zamanda struktur qeyri-tarazlıqlar dünya iqtisadiyatında bir qədər də genişləndi. Çünki ə, Qərb dövlətlərindəki ə, artan pul kütləsinin 80 faizi real sektora deyil, maliyyə sektoruna təqribən istiqamətləndirilmişdir ki, bu da inflyasiyanın və qeyri tarazlıqların bir qədər də genişlənməsinə şərait yaratmış oldu. Ona görə də ə, şübhəsiz ki, sosial nöqteyi nəzərdən müəyyən problemlər artan pul kütləsi hesabına karantină məhdudiyyətləri dövründə olan artan pul kütləsi hesabına həll olundusa, amma iqtisadi qeyri-tarazlıqlar və problemlər bir qədər də dərinləşmiş oldu. Qərb Rusiya qarşıdurması zəminində aparılan sərt sanksiyalar savaşı bu mənada növbəti katalizator rolunu oynamayıb mı? Mən hesab etmirəm ki, Qərblə Rusiya arasında yaşanan gərginlik e, iqtisadi böhranın səbəbidir amma müəyyən qədər e, bu böhrana e, katalizator təsiri e, şübhəsiz ki bu gərginlik gətirə bilər. Belə ki e, istehsal, nəqliyyat, lojistika nöqteyi nəzərdən zəncirlərin sıxılması e, vahid qlobal sistemin regionlaşma ilə əvəz olunması kontekstində şübhəsiz ki bu gərginlik e, kifayət qədər proseslərin ardıcıllığı ilə ahənglik təşkil edir. Yəni faktiki olaraq biz deyə bilərik ki, bu gərginliyin olmaması şəraitində də iqtisadi əlaqələrin qırılması, regionlaşma, vahid qlobal sistemin əmək bölüşü sistemi inflasa uğraması prosesləri onsuz da qaçaılmaz idi. Çünki dünya iqtisadiyatındakı struktur qeyri-tarazlıqlar olduqca dərin idi və onların artıq pik həddə çatması hesab edirəm ki, müşahidə edilirdi. Ancaq Rusiya ilə Qərb arasındakı bu gərginlik demək olar ki, bu prosesin altından bir xətt çəkmiş oldu və biz bu gün artıq əminliksə söyləyə bilərik ki, vahid qlobal ə, dollara söykənən iqtisadi model ə, öz sonuna doğru çatmaqdadır. Müəyyən istiqamətlər üzrə və o çatmadığı istiqamətlər üzrə də trendlər onun demək əsas verir ki, onsuz da həmin o qlobal sistemin ə, süqutu qaçılmaz görünür. Ona görə də şübhəsiz ki, Qərblə Rusiya arasındakı gərginliyin katalizator rolu oynamasını, proseslərin sürətlənməsi nöqteyi-nəzərdən rolunu qeyd etmək olar, amma proseslərin fundamental səbəbləri hesab edirəm ki, daha dərindir və qlobal iqtisadi sistemin bir valyutaya söykənən iqtisadi sistemin süqutuna doğru proseslərin gedişatı, düşünürəm ki, Rusiya ilə Qərb arasındakı gərginlik olmasaydı belə qaçılmaz olacaydı. Bir sıra Avropa ölkələrində kasıb və orta təbəqə üçün nəzərdə tutulan diskont mağazalarda Artıq qiymətlərin kəskin şəkildə artması və hətta onların bəzilərinin yoxa çıxması bu təbəqələrin müflis seçməsinə gətirib çıxara bilərmi? Qərb ölkələrində kəskin şəkildə inflyasiyanın artması eyni zamanda həm monetar, həm təklif inflyasiyasının üst üste düşməsi ilə bağlıdır. Belə ki, ötən ilin 2-ci yarısından başlayaraq Amerika Birləşmiş Ştatlarında və Avrozonaya daxil olan ölkələrdə sənaye inflyasiyası kəskin şəkildə artmağa başladı. Bu struktur qeyri-tarazlıqlarla bağlı idi. Yəni burada monetar amil ön planda değildi, amma bununla yanaşı sənaye inflyasiyasındakı o qeyri-tarazlıqlara əsaslanan problemlər həm də monetar inflyasyonu da inkar etmir. Yəni Hazırda Avropada və bütövlükdə Qərbdə müşahidə edilən qeyri belə adi görünən qiymət artımı 2 inflyasiyanın üstüstə düşməsi ilə bağlıdır. Bir tərəfdən kəskin şəkildə onsuz da pul kütləsini aparıcı emitentlər, mərkəzi banklar artırırdı. Amma digər tərəfdən isə bunun üstünə struktur böhranı ilə bağlı olan təklif inflyasiyası da gəldi. Yəni istehsal, nəqliyyat, lojistika zəncirlərinin sımması, iqtisadiyyatın maliyyə sektoru ilə real sektoru arasındakı uçurum ona səbəb oldu ki, faktiki olaraq sənaye sektorunda kifayət qədər mürəkkəb və problemli proseslər qərb iqtisadiyyatında baş verməkdə oldu. Ona görə də hazırda müşahidə edilən kəskin qiymət artımları hesab edirəm ki, həm struktur, həm monetar amillərlə bağlıdır və əgər ə, Azərbaycanın da təmsil olduğu bölgədə ə, müşahidə edilən inflyasiya yalnız ə, ilk növbədə ə, təklif inflyasiyası ilə bağlıdsa, inflyasiyanın idxalı ilə bağlıdsa, çünki bizim bölgədə artıq pul kütləsi mövcud deyil, ə, amma Qərbdə baş verən inflyasiya prosesi İki inflyasiya amilinin üst-üstə düşməsi ilə, yəni həm kəskin şəkildə pul kütləsinin artımı nəticəsində baş verən monetar inflyasiya ilə, həm də ki təklif sferası ilə istehsal sferası ilə bağlı olan inflyasiya göstəriciləri Qərb ölkələrində müşahidə edilməkdədir ki, bu da həmin ölkələrdə, yəni Qərbdə qiymət artımının kəskinləşməsini şərtləndirmiş olur. Çətin qiymət artımında xammal çatışmazlığı və logistika problemləri böyük rol oynayır. Uzun illər ərzində dünya iqtisadiyatında mövcud olmuş qeyri-tarazlıq, maliyyə sektorunun real sektora nisbətən hipertrofik böyüməsi, hazırda mövcud olan struktur iqtisadi böhran şübhəsiz ki, dünya iqtisadiyatında xammal resursları çatışmazlığı Ə, məsələsini də ə, aktuallaşdırmış olur. Ə, və xammal resurslarının iqtisadiyyata inteqrasiyası ilə bağlı olan ə, mövcud problemlər məs dünya iqtisadiyyatında uzun illər ərzində olmuş qeyri-tarazlı inkişafla bağlıdır. Bununla yanaşı nəqliyyat logistika sistemindəki daşınmalarda ə, mövcud olan fasilələr, problemlər Nəqliyyat logistika sistemindəki zəngirlərin sımması bütün bu məsələlər də məs dünya iqtisadiyatında mövcud olan qeyri-tarazlı inkişafla bağlıdır və biz görürük ki, struktur böhran öz növbəsində məs nəqliyyat logistika sistemindəki problemləri də şərtləndirmiş və dərinləşdirmiş olur. Ona görə də bu məsələlər sistemli şəkildə bir-biri ilə əlaqəlidir və düşünürəm ki, Dünya iqtisadiyatındakı struktur qeyri-tarazlıqlar aradan qaldırılana dək iqtisadiyyatın müxtəlif segmentlərində problemlərin yaranması və dərinləşməsi labiddir. İndiki vəziyyətdə müxtəlif regionların, o cümlədən də Xəzəryanın bölgənin iqtisadiyyatı lokallaşa bilərmi və bu kontekstdə mümkün risklərin aradan qaldırılması üçün Xəzəryanı ölkələr hansı birgə səyləri göstərə bilərlər? Hesab edirəm ki, hazırki şəraitdə bütövlükdə istehsalın, nəqlət lojistik zəngirlərin və satış bazarlarının lokallaşması dayanıqlı trendə çevrilməlidir. Yalnız bu halda iqtisadi cəhtdən rəqabət qabiliyyətli, düşünürəm ki, dayanıqlı şəkildə qoruna bilər və bu nöqteyi nəzərdən şübhəsiz ki, bölgəmizdə yerləşən dövlətlərin, o cümlədən Xəzəryani dövlətlərdən burda hesab edirəm ki, söhbət gedə bilər. İqtisadi inteqrasiyası e, fikrimcə olduqca mühümdür. Çünki e, vahid qlobal sistem çöktükcə e, bizim bölgədə yerləşən dövlətlərin enerji daşıyıcıları və bütövlükdə təbii resursları ixracatı hesabına vahid dollara söykənik sistemdən əldə edə biləcəkləri dividendlərlə bağlı imkanlar ölkələrimiz üçün azalmaqda olacaq. Bu labidtdir zənnimcə. Və belə olan halda dünya iqtisadiyatında baş verən problemlərin bölgəmizə itxal edilməsi zənginimcə qaçılmaz olur. Ona görə də iqtisadi inteqrasiya meyllərinin dərinləşməsi, lokallaşma ilə bağlı siyasət, itxalanın əvəz olunması və eyni zamanda regional iqtisadi inteqrasiya zənginimcə zəruri istiqamətlərdən olmalıdır və Xəzəriyani dövlətlərin bütövlükdə bölgə ölkələrinin xarici iqtisadi siyasəti nöqteyi-nəzərdən Bu yanaşmalar hesab edirəm ki, dayanıqlı trendlərə çevrilməlidir. Bəzi ekspertlərə görə artıq dünyada dollara bağlı qlobal iqtisadiyyatın tənəzzülü prosesi başlayıb. Bu kontekstdə onlar əslində ABŞ-in Rusiyaya qarşı sanksiyalarının özünün dolların nüfuzuna xələl gətirdiyini iddia edirlər. Sizcə bu iddialar nə dərəcədə əsaslıdır? Uzun illər ərzində dollar hegemoniyasına çökmənən dünya iqtisadiyyatının inkişaf meylləri iqtisadi qeyri tərəzliliklərə səbəb olmaqla yanaşı struktur böhranın meydana çıxmasını demək olar ki, labid edirdi. Çünki maliyyə sektorunun şişməsi və bir valyutaya söykənən dünya ticarəti və dünya iqtisadiyyatı sisteminin əmək bölüşcü sisteminin inkişaf etməsi şübhəsiz ki, problemlərin ə kifayət qədər ciddi şəkildə meydana çıxmasına şərait yaratmalı idi. Ona görə də dünya iqtisadiyatındakı qeyri-tarazlı inkişaf son nəticədə struktur böhrana səbəb olmalıdı və belə olan halda böhrandan sonrakı dövürün şübhəsiz ki bir valyutası ölkənən dünya iqtisadi inkişaf sistemi mövcud ola bilməz. Ona görə də biz görürük ki artıq dolların dünya iqtisadiyatında xeyli dərəcədə toksikləşməsi prosesi müşahidə edilir. Rusiya ilə Qərb arasındakı hazırki böhran bu prosesə təkan vermiş olur. Belə ki, tədricən alternativ valyutalarla, alternativ formalarda hesabatların, hesablaşmaların aparılması məsələsi gündəmə çıxmış olur və bütün bu məsələlər də bir çox ə, güc mərkəzlərinin ə, dollardan ə, başqa alternativ ə, mexanizmlərə üst tutmasına səbəb olur. Ona görə də şübhəsiz ki, bu proses ə, uzun müddətli olacaq kifayət qədər. Yəni ə, burada ə, hadisələrin ə, uzun illər ərzində inkişaf etməsini gözləmək olar və eyni zamanda şübhəsiz ki, bu prosesin ağırlı dünya iqtisadiyyatı üçün olması da ə, düşünürəm ki, qaçılmazdır. Amma bununla yanaşı dayanıqlı, uzunmüddətli trendlər ə, zəndimcə ondan ibarət olacaq ki, dünya iqtisadiyyatında dolların xüsusi çəkisi tədricən azalmaqda olacaq və bu ə, iqtisadiyyatdakı qeyri-tarazlıqların aradan qaldırılmasına şərait formalaşdıracaq. MÜZİK